Bugün vətəndaş Nəcib Əsayeva bir saylı cəza çəkmə müəssisəsi qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə övladı Roman Həsənov əfv siyahısına düşdüyü və bugün azadlığa çıxmalı olduğu halda qarşısı salınıb. Hal-hazırda acil aksiyası keçirir. Nəcib Əsayeva bununla bağlı müxtəlif qurumlara müraciət etdiyi halda nəticəsiz qaldığını, buna görə də övladı azadlığa buraxılana qədər sözü gedən cəza çəkmə müəssisəsinin qarşısında aksiya keçirəcəyini bildirib. Təfərrüatlar video reportajda. İsayeva Nəcibə İsaxan qızı. Ayın 28-i, bu ayın 28-i günündən mən kənardan məlumat çatıb ki, uşağımız bir neçə vaxtdır ki, Karsdadır, başqa yerdən məlumat çatıb. Həmin gündən ambusman aparatını yığıram 8-inə günə qədər. Hər gün 5 dəfə, 6 dəfə ki, mən uşağımın səsini eşitmək istəyirəm. Mənim uşağım işkəncələrə məruz qalıb. Hər gün deyirlər ki, yaxşı əlaqə saxlayacaq bir kəlmə uşağımın səsini eşitdim. Deyirlər, demişik ki, tədbir görüləcək, əlaqə saxlayacaq. 8-də bir nəfər aparatdan dedi ki, sən artıq bizi bezdirmisən. Ambusman aparatı. Ambusman aparatından bir nəfər oğlan səsi idi. Yaşını deyə bilmərəm. Dedi, bezdirmisən. 9-u günü gəldim Bakıya, 9-u günü. Səhətim çox pis olduğu üçün təzyiqim özü ələ ala bilmədim. Həmin gün burada bir tanış evində qalıb, 10-u günü getdim potensial xidmətin qabağında. Birinci mavin generalla görüşmək istədim. Oxudum oradakı Məhərrəm Qafarov. Məni qəbuluna buraxmadılar. Dedilər, yoxdur, tədbirdə də get, bu həftənin 6-cı günü gələrsən. Dedim, axı 6-cı gün iş günüdür. Məni niyə uzaq, məni mavinlə görüşdürün. Mən uşağım işkəncəyə məruz qalıb. Mənim dəqiqələrim əsrlər, illər keçir. Ana bir dənə evladı ola, işkəncədə ola, mən nə tər giydim. 2 saat oturandan sonra orada oturan nəzarətçi uşaq deyir ki, xala, səni aparatda görürlər. Məni narahat eləyirlər ki, o qadın 3 saat oturub orada, denən çıxsın, getsin. Abala, mən oturmuşam. Mavinlə görüşməmiş, mən getməyəcəm. Dedi ki, sənə görə məni, onlar içəridə aparat var, görürlər, deyirlər, çıxsın, getsin. Oradan o sırağa gündə, küləkdə mən gəldim bura. Dedim ki, rəislə görüşmək istəyirəm. Həmin bu otaqda bir nəfər şəxs gəldi. Dedi ki, mavim mənəm, adım da Çingiz müəllimdir. Mən dedim ki, Çingiz müəllim, mənim uşağım burada Karsda neçə vaxtı yatır? Hansı səbəbdən yatır? Mənim uşağım axı sizdə xəstəxanadadır. Xəstəxanadan uşağı Karsa atarlarmı? Dedi ki, sənin uşağın səhvən dərman atıb. Dedim, indi atıb da ondan ötəri qara ciyər sirrozun. Mənim uşağım tutulduğunun bu ayın 18-də bir ili tamamdır. 3 dəfə xəstəxana tərəfdən qara ciyər sirrozundan xəstəxanada yatıb. Uşağım bu yaşına qədər bir dəfə heç bir xəstəxanada yatmayıb. Niyə bu bir ildir? Türmədə yatdığı müddətdə, cəza çəkmə müəssisəsində yatdığı müddətdə niyə 3 dəfə qara ciyər sirrozundan xəstəxanaya düşür? Xəstəxanadan da birbaşa çıxardıb aparıb atıb qarşı, səhvən dərman atıb. Çox yalvardım, çox şey elədim ki, prezidentimiz Mehriban xanım gör nə boyda amnisiya verib, gör nə boyda humanistiya eləyir. Ayın 14-ü günü olub. Dedim ki, o boyda dövlətin sahibi humanistiya eləyirsə, güzəştə gedirsə, siz niyə mənim uşağıma güzəştə getmirsiniz? Mənim uşağıma güzəşt eləyin. Mənim 65 yaşım var, mənim ağ saçıma bağışda. Onu həmin otaqda, mən yarım saat yalvardım, diz çöktüm. 2 dəfə ağladım, kirdim, dedim, mənim yanımda ağlama. Ağlayan adamdan xoşum gəlmir. Yenə özümü toparladım. Çingiz, dedi adım Çingizdir. Mən buranın maviniyəm. Mən udasırlarınızına baxmadım. Onun mədidiyi dedi adım Çingizdir. Buranın da maviniyəm. Ağzında da maska. Mən onun alın hissəsini gördüm. Nə bilim, o həqiqətən odur. Mən udasırı, mənim nə ixtiyarım var? Dedim, bəs prezident Mehriban xanım bu boyda amnisiya verib. Uşaq amnisiya düşür. Sən atıb Karsa zülüm verirsən. O da qoy bu şeydən yararlansın, sevinsin bu bayramın olman. Dedi ki, buranın sahibi. Mənəmsə bu cürdə eləyəcəm. Dedim 12-si çıxır gələcəm. Dedi 12-si mən onun vaxtını artırıram. Dedim niyə? Dedi buranın sahibi mənəm, mən onu səhət çot verə bilmərəm. Dedim nə vaxt? Dedim hələ ki bir 15-20 gün ayın 12-sində hələ ki mən onu 15-20 gün artıracağım. Sonrasını sənə deyə bilmərəm. Düşünün ki 65 yaşım var, şəxsiyyətim yanımdadır. Mənim ikinci biri evladım yoxdur. Ailəm də yoxdur. Heç bir evladım yoxdur. Bir dənə mənim yeganə evladım odur. 65 yaşında qadın indən belə evlat dünyaya gətirə bilər. Mən də bu Azərbaycanın vətəndaşıyam. Özü də xeyirli vətəndaşıyam. Niyə sən qoymursan prezident bu boyda humanistiyə elədiyi halda? Sən niyə belə işkəncələrə bu millətimizi məruz qoyursan? Bildiyimə görə ilk dəfədə, amma bununla üçüncü dəfədə bir ilin ərzində qaraciyər şehrozuna tutulub. Cəza çəkmə müəssisəsində tutulub. Ayın 14-də mən onunla axırıncı dəfə keçən ayın 4-də yanına gəlmişəm. 14-də də mənlə telefon əlaqəsi. O gündən 28 gündür, bu günə qədər mənim əlaqəm yoxdur. Dəfələrlə də o özün Çingiz kimi mavinəmiş təqdim eləyən şəxs dəfələrlə 4 dəfə, 5 dəfə söz arası təkrar elədim ki, uşağıma neçə gündür Karsdadır,
Mən cavab vermək istəmədi. Söz arasına söz qatdı. Hələ dedi, mən vaxtı artıracağam. Mən bilmirəm bu gün uşağım döyülüb. Bu gün bilmirəm qolu qırılıb. Bəlkə ölüb gizlədir. Sonunda bu neylə nəticələnəcək bilmirəm. Mən xahiş eləyirəm, mən səsimi Mehriban Əliyevə çatdırın. Ədliyyə Nazirliyinə bildirmişəm. Ədliyyə Nazirliyinin cavabı nə olub? Rəsmi cavab. Maraqlanıb sizə nəticə deyər. Heç bir nəticəsini görməmişəm. Telefon əlaqəsi yaratmışam. O gündə getmişəm deyib 6-cı gün. Övladım işgəncə görür. Mən də bax burada işgəncə görə-görə oğlum içəridə nətər örürsə, burada haqsızlığın ucbatından. Mən də burada bax bunların gözü qarşısında, bu devletin qarşısında burada ölməyə məhkum. Mən toxunulmazlığıma çox xahiş edirəm. Mənim səsimi Mehriban xanıma ötürün. Mənim toxunulmazlığımı müdafiə edin. Mən aksiya keçirdirəm. Mənim uşağım işgəncəyə məruz qalıb. Bu müddətdə məndən başqa uşağımın yanına bir insan görüşə gəlməyib. Qeyri dərmanı uşaq hardan alıb atıb, o bunların taqsırıdır. Mənim taqsırım deyil. Qaldırsın arxivi görüş tarixlərimi, görsün həmin uşağın yanına. Məndən başqa ikinci bir şəxs gəlibmi? Gəlməyib. Ağladın işgəncə görməsi barəsində, qarşı salınması barəsində nə deyə bilərsiniz? Mən döyünə səviyyəsində uşağımı burada görməsən. İşgəncə görməsi barəsində, karşı salınmağı barəsində nə deyə bilərsiniz? Görüşmək istəmirəm. Oğlum bura gəlməyin. Tələbim odur ki, tələbim odur ki. Mənim oğlumu görüm. Mən oğlumun bugün hansı işgəncələrə məruz qalmasını bilmirəm. Oğlumu görməyincə fikrimlə dönəm, öləcəm. Oğlum içəridə ölürsə, işgəncəyə əgər sağdırsa, niyə onun cəzasını artırır? Bugün onun çıxma günüdür, çölə çıxma günüdür qarşıdan. Dün sırağa gün mə deyib ki, 15-20 gün artırıram. Niyə deyir onu mən bilərəm. Onun mə dediyi, mən bilmirəm oğlum dərman içib. Onun dediyi, dedim səbəb dedi qeyri dərman içib. Mən bilmirəm. Bəlkə yalan deyir, düz deyir, mən bilmirəm. Mə deyir, sən içəri dəvət eləyirəm. Sırağan gəlmişdim də dəvət eləyəydin. Təkidlə, dəfələrlə ağladım, yalvardım. Dedim, ağ saçıma bağışla, yaşıma bağışla. Yeganə evlatdır, görüm uşağımın. Dedi, mümkündür, görsətməyəcəm. Niyə? Dedi mənəm. Mən belə bildim. Belə eləyirəm. Get hara ürəyin istəyirdi. Cəza çəkmə müəssisələrində mən heç vaxt eləməmişəm. Yəni belə məsələləri qaldıran kimi girirlər içəridə tutsaqlardan, qeyri serjantdan örgədirlər. Qeyri qanunu üzünə elə şeylər durğuzacaqlar ki, qeyri qanunu. Qeyri qanunu şahidlər, sübutlar, şərrlər, böhtanlar atacaqlar. Çünki özlərinə haqq qazandırmaq üçün. Bu dəqiqə o haqda içəridə bəlkə də tədbir gedir ki, hansısa tutsağı öyrətsinlər, hansısa serjantı. Hələ qeyri bir etik qaydalarını da pozmaq üçün ki, bunlar özlərini haqq qazandırmaq üçün başqa bir yollar axtarırlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.